vaxtınız xeyir. Həftə sonu sizi avtomobil aləminin yenilikləri ilə tanış edən Pit Stop efirdədir. Verilişimizə havalanan yağların sponsorluğu ilə baxırsınız. Kəmərləri bağlayan sükanın etibarlı əllərdədir. Getdik. Havalayan mühərrik yağları avtomobilinizin ömrünü uzadar. Akiyan avtomobil salonundan tanışdığımız davam edir. Bugün bizə təqdim etdiyi model 2001-ci ilin istehsalı olan Humber Accent avtomobilidir. Avtomobilin xarici görünüşünə baxdım və gördüm ki, avtomobilin doğrudan da xarici görünüşü əla vəziyyətdədir. Avtomobil 2001-ci ilin modelidir. O vaxtdan bu yana avtomobil 35 min kilometr yol gedib. Avtomobilin yanacaq sərfi 100 kilometrə şəhər içində bu avtomobil 8 litr yanacaq yandırır. Əla göstəricidir bu avtomobil üçün. İndi isə deyirəm, bu avtomobili sürüm, sınaqdan keçirim. Görək bu avtomobilin göstəriciləri necədir? Sizə bir məlumatda demək istəyirəm ki, bu avtomobil Azərbaycanda sürülməyib. Birbaşa xaricdən gəlir. Uşaq avtomobildir, rahat avtomobildir. Baxmayaraq ki, 2001-ci ilin modelidir. Avtomat transmissiyadır bunda. Parça oturacaqlardır. 2 dənə elektron şişə qaldırıcıları var avtomobilin. Əlavədən qoyulmuş audio MP3 sistemi var bu avtomobildə. Kondisioneri var avtomobilin. Cəmilcəm avtomobil 35 min kilometr yol gedir. Gedməyinə də söz ola bilməz. Bu deyib, istədiyim manevralar eləyirəm. Avtomobilin qiyməti 7200 yen Azərbaycan manatıdır. Həm də 8800 ABŞ dollardır. Bu avtomobili siz 2 illik kredit şərtləri ilə Akiyan avtomobil salonunda əldə edə bilərsiniz. Volkswagen tarixi 1938-ci ildən başlamışdır. İlk Volkswagen zavodu Wolfgangsburg şəhərində tikilmişdir. 6 ildən sonra ən böyük rekordlar əldə edilmişdir. Milyondan artıq avtomobil satılmışdır. Volkswagen avtosalonunda müxtəlif növ avtomobil əldə edə bilərsiniz. Bu, yeni Volkswagen Jetta, Volkswagen Touareg, Volkswagen Polo və Volkswagen Passat. Mənim ən xoşuma gələn avtomobillərdən biri isə Volkswagen Touareg-dir. Əgər siz yüksək keyfiyyət, gözəl dizayn və rahatlığı istəyirsinizsə, bu avtomobil sizin avtomobildir. Volkswagen Passat'ın qəlbimizdə böyük bir yeri var. Bu avtomobilə yolda ham hörmətlə yanaşır. Volkswagen nəslinin ən sevimlisi olan Polo avtomobilidir. Volkswagen Jetta'nın böyük tarixi var. Əvvəlki modellərinə baxarkən bu daha bir effektiv modeldir.
Koreya ve Özbekistan istihsalı olan avtomobillerin təmiri üzrə ixtisaslaşmış Baku Uzdevo Servis Mərkəzi. Burada ilk öncə mühərriklərin kompüter diagnostikası vasitəsilə təmiri, qüsurların peşəkar ustalar tərəfindən aradan qaldırılması və avtomobilinizin istənilən probleminin çözülməsi istiqamətində dəyərli məsləhətlərin verilməsi xidmətləri göstərilir. Ümumiyyətlə, servis mərkəzində təcili təmir, texniki baxış, filtrlərin, yağların dəyişdirilməsi kimi hər bir avtomobilə gərəkli işlər də görülür. Avtomobilinizin qəlbi hesab edilən mühərrikin tam təmir məsələlərini siz Baku Uzdevo Servis Mərkəzinə etibar edə bilərsiniz. Özünü Bakı yollarında inamlı nümayiş etdirmiş Devo avtomobillərinin təmirinə belə həssas yanaşan ikinci servis mərkəzi tapmayacaqsınız. Çünki Baku Uzdevo Servis Mərkəzindən çıxan hər bir avtomobil həm də salonun imicini formalaşdırır. Burada avtomobilinizə audio sistemin, avtomaqnitolaların, avtosiqnalizasiyaların, ksenon və biksenon işıqların quraşdırılması kimi də bəzi xüsusi xidmətlər də göstəriləcək. Hər bir gördüyü işə Baku Uzdevo Servis Mərkəzi zəmanət verir. Hər bir iş keyfiyyətli və zamanında görülür. Müraciət edənlər bütün xidmət sektorundan lazımınca yararlanır. Baku Uzdevo Servis Mərkəzi. Bugün mən Nurgün Motors'un Nissan avtosalonundayam. Sizə təqdim etdiyim model Nissan'ın dikə qalxan avtomobilidir. Bu Nissan Navara'dır. Mən sizə Navara avtomobilinin xarici görünüşündən danışmaq istəyirəm. Burada nə görürük? Xromla işlənmiş grill. Xromla işlənmiş yan düzgülər. Maşın iki hissədən ibarətdir. Sərnişinlər üçün nəzərdə tutulan yer və ikinci hissəsi yük yeridir. Böyük geniş yük yeri var. Maşının bamperi xromla işlənir. Kondisioneri var. Ön ve arka kaplar da, şişe kaldıranlar da. CD magneti olası var. Beş nəfər rahat avtomobilin salonunda yerləşə bilər. Gedək bu avtomobilin qara rənginə baxaq. Görək necədir. Oturacaq kimi istifadə edə bilərsiniz. Oturun. Nərd, domino. Nissan Navara'nın güclü mühərriki var. 2.5 turbo mühərriklə təmin olub bu avtomobil.
Nissan Navara avtomobili əsl ailəvi və iş avtomobilidir. Bugündən etibarən pistof verilişində tezdraf rubrikası yayınlanacaq. Bu nədir? Ki ulduz arasında tezdraf yarışması olacaq. Bugünkü tezdrafın ulduzları Vəfanə Samirə. Salam. Xoş gördük. Əleyküm. Mən də sizi xoş gördüm bizim verilişdə. Deməli, birinci sualım Vəfadır. Vəfa, avtomobili neçə ildə idarə edirsiniz? 7 il. 7 il. Siz özünüzü peşəkar sürücü hesab edirsiniz? O qədər də yox. Bu sualı sizə də vermək istəyirəm. Samir avtomobili nə vaxtdan idarə edirsiniz? Çox maraqlı sualdır. Yəni, nə ki avtomobillə verilişlər varsa, mən həmin verilişlərə dərin təşəkkürümü bildirirəm. Sağ olun. Çünki məhz bu verilişlərdə vaxtaşırı gəlib maşın sürürəm. Həyatda ümumiyyətlə, heç maşın sürmürəm. Deməli, deyirəm, tezdrava başlayaq. Bugünkü avtomobil, idarə etdiyiniz avtomobil Subaru Forester avtomobilidir. 2,5 litr həcmli. 2,5 litr həcmli, bu sənəsə deyir? Yox. 2,5 litr həcmli turbo mühərriklə təmin olunub. A, motordur. Motordur. Mühərrik, mühərrik. İndi isə istəyirəm sizi tezdrav məkanımızdan tanış edin. Buyurun, bu bizim tezdrav məkandır. Kim birinci sürəcək? Yəqin ki, mən sürərəm, çünki axır bu 4-5 ildə mən Subaru ilə möhkəm dostluq eləyirəm. Vəfa Subaru ilə möhkəm dostluq eləyir və avtomobili birinci Vəfa idarə edəcək. Hazırsan? Getdi! Yenə düz girmədim bu andıra. Pis idarə etmir avtomobili, xoşuma gəlir sonra idarə olması. Qadınlar da avtomobili idarə edirlər, o kişilərdən qat-qat zəifdir. Sərəcəyibə. Deyirəm, mənim xoşuma gəldi, olar bir də. Yox, sizin vaxt 1 dəqiqə 14 saniyə. Pis göstərici deyil.
pis deyil. Ben de ürəyim ağrır. Sam razısan? Çətin sualdır amma niyə? Yo, sual çətin deyil. Qız hazırsan? Hazıram. Getdik. Başqa yanaşım yoxdur. Həyləşin. Hazırsan? Hazırım. Getdi. Bir dənə təkrar toxtalamasın. Təkər tapdalıysa, mən məcburiyyət qarşısında başlayıram qasımağa təkərə tərəf və təkərləri düzəldirəm. Mən təkər daşıyan deyiləm. Belə gedişətin adam yuxusu gəlir. Bir 14 saniye, bir deyik 15 saniye de hala yorun yansını kesiyor. Ay teker yine, yine teker. Bir dəqiqə 40 saniyə, yuxu gəlir, yuxu. Səhra! Mən sizə axı dedim ki, hazırlaşın, dəhşətli kadrlar olacaq. Kadrlar oldu, dəhşətli. Samirə, sənə vaxtın bir dəqiqə 4 saniyə. Əla. Rekord vaxtlardır, rekord vaxtlardır. Ən axırıncı Yesson'a medal verildi. Qabağda bir dənə qorxulu yarışma var. Trak yarışmasıdır. Mən qorxuram. Mən də. Doğrudan qorxuram mən. Buyurun. Mən artıq maşın. Bizim trak məkanına. Ağ xət var, ağ xəti keçən saat diyandırırsan maşını. Diyanmasa, ev yox torpaqlığa biraz sıxa bilərsiniz. Subaru Forester daha biləsiniz. Çox super arabadır, çünki əyləncə deyirlər də, tormuzu çox əladır. Bayaq uşaqlara da onu danışırdım ki, dərhal tormuza basdıqda maşın elə bil ki, asfalta yapışır. Doğrudan, idarə olması xoşunuza gəldi. Əla, çox yüngün, rahat. Belə, necə deyim, qəribə bir aura var maşının içində, çox belə adamın ürəyinə yatan bir aurası var. Getdim Samirənin yanına. Mən gəldim Samirə sizə çatdım. Mən gəlirəm. Mən gəlirəm. İndi gedəcəksiniz, mən gedirəm. Xoşuma gəlir Subaru Forester. Əlbəttə, xoşuma gəlir. Hər halda bir neçə saat ərzində bax sizlərlə burada olduğumu verilişdə və böyük bir zövq aldım, adrenalin, belə deyək də, adrenalin aldım. Deməli, Samirə xanım, buradan yarışmadır, avtomobil 150 metrəni gedəcək. Tam sürətlə,
sonra sizin halınız yaman pis olar ha. Operator, bir dənə operatordan ehtiyatlı olun. Bir dənə operatordan, yenə deyirəm, operator cavan oğlandır. 23 yaşı var, operatordan ehtiyatlı olun. Samirə, uğurlar! İnşallah görüşər, uğurlar! Qalibimiz müəyyən oldu. Bugünkü qalib? Vəfa. Vəfadır. Alqışlar Vəfaya. Sağ olun. Vəfa, əla idarə edilən avtomobili xoşuma gəldi. Çox sağ olun. Samirə ilə yolda qarşılaşma. Qarşılaşma yoldan. Əgər Samirə avtomobili düzə idarə edirsə, hər tərəfdən avtomobili 20 metrə məsafə saxlayır. Ən az. Ən azı. Xoşuma gəldi hər iki üzrün avtomobili idarə etməyi. Təqdim, siz idarə etdiyiniz avtomobil Subaru Forester avtomobilidir. Subaru Azərbaycan mərkəzindən təqdim edilmiş bu avtomobillər. Və pit stopda gələn həftə yenə ulduzlarla tez rəldə görüşərik. Sağ olun. Verilişimizə Havalan yağlarının sponsorluğu ilə baxırsınız. Avtomobilin mühərrikinin etibarlı yoldaşı Havalan yağlardır. Maksimal güc alınması üçün ən optimal vasitə Havalan yağlardır. Dünyanın çoxsaylı və çoxnövlü nəqliyyat vasitələri, xüsusən də minik avtomobilləri üçün əla keyfiyyətli məhsullar istehsal edən Texaco şirkəti bugün bazarda onlarla növ Havalan yağlarını təklif edir. Hazırda Texaco-nun 150 adda sürtkü materialları Avropanın ən inkişaf etmiş ölkələrində istehsal olunaraq dünyanın 150-dən çox ölkəsində satışa çıxarılır. Bu yağlar həm benzin, həm də dizellə işləyən mühərrikləri mükəmməl şəkildə qoruyur, kirlənmə və çöküntüyə qarşı uğurla mübarizə aparır. Nəticədə isə avtomobilin mühərrikinin istismar müddəti qat-qat uzanır, xidmət və təmir xərcləri isə minimuma inir. Azərbaycanda Havalan yağlarının idxalı və satışı ilə məşğul olan Nurgün Motor şirkəti avtomobil sahiblərinə aşağıdakı məhsulları təqdim edir. Havalan sintetik minik avtomobilləri üçün bütün fəsillərdə istifadə oluna biləcək yüksək keyfiyyətli motor yağıdır. Bu yağ tamamilə sintetik olub, ən öncül texnoloji üsullarla əldə edilir. Mühərrikin gücünü maksimuma çatdırmaq üçün gözəl vasitədir. Qaz, dizel və benzinlə işləyən mühərriklərdə istifadə etmək mümkündür. Havalan ultra yağları minik avtomobillərinin mühərrikinə bütün fəsillərdə yüksək keyfiyyətli xidmət göstərir. Çox funksiyalı aşqarlar sayəsində qatılığı sabitləşdirir, sürtünmə və dağılma əleyhinə əla göstəricilərə malikdir. Havalan ekstra yağları sintetik və mineral baza əsasında hazırlanıb. Çoxsaylı aşqarlar sayəsində qatılıq indeksini yaxşılaşdırmaq mümkün olub. Benzin, eləcə də dizellə işləyən minik və yüngül yük avtomobilləri üçün nəzərdə tutulub. Daha az yağın sərf olunmasına imkan verir. Yanıq və oksidləşməyə qarşı əla göstəricilərə malikdir. Havalan Premium benzin və dizellə işləyən minik avtomobilləri üçün nəzərdə tutulub. Sürtünmə və aşınmanı ən az səviyyəyə indirir. Sadə xəlitəli mühərrikləri çöküntüdən ideal şəkildə qorumaq gücünə malikdir. Bu yağ vasitəsilə mühərrikin ömrünü kifayət qədər uzatmaq mümkündür. Bu sadaladığımız markalardan başqa Texaco şirkətinin Havalan adı altında onlarla yağ növləri və korroziyanın qənimi olan antifrizləri avtomobilinizi sədaqətlə qorumağa hazırdır. Əgər avtomobilinizin ömrünü uzatmaq istəyirsinizsə, Havalan sizin ən etibarlı dostunuz olacaq. Texaco Havalan məhsullarını istənilən servis xidmətlərindən və satış nöqtələrindən soruşmağı unutmayın. Bugünə demək istədiyim bu qədər idi. Gələn bazar görüşərik. Yolda ehtiyatlı olun.